Ermənistan Xarici İşlər Nazirliyinin sözçü Anna Nagdalyan növbəti dəfə böhtan xarakterli məlumat yayıb. Maraqlıdır ki, Ermənistan Xarici İşlər Nazirliyinin sözçü bu dəfə dünyanın ən nüfuzlu təşkilatlarından sayılan Birləşmiş Millətlər Təşkilatının adından böhtan tirajlayıb. Onun sözlərinə görə, Cuya Hadrutda Azərbaycan ordusunun din sakinlərə etdiyi dırnaqarası soyqırımla bağlı BMT Baş Komissarlığı ciddi araşdırmaya başlayıb. Bəs bu yalan məlumatla bağlı BMT hansı reaksiyanı verməlidir? Azərbaycan Milli İstiqlal Partiyası sədrinin beynəlxalq məsələlər üzrə mavini Elşən Mustafayev söylənən fikirlərlə bağlı Bakı xəbəri açıqlamasında bildirib ki, bunun növbəti erməni təxribatı adlandırmaq olar. İş burasındadır ki, Ermənistan kütləvi informasiya vasitələri daima belə yalanlar tirajlayır. Ancaq indiki halda rəsmi şəxs Birləşmiş Millətlər Təşkilatı kimi qurumun adından böhtan yağdırır. Əvvələ bu məlumatın nə zaman yayıldığına diqqət edək. Azərbaycan ermənilərin Xocalıda törətdiyi soyqırımın növbəti il dönümü ilə bağlı geniş təbliğata start verdiyi anda belə bir məlumatın dövriyyə buraxılması heç də təsadüfi sayıla bilməz. Bununla erməni təbliğat maşını diqqəti erməni vəhşiliyindən başqa səmtə yönətməyi hədəfləyir. İkinci Hadrut Azərbaycan ərazisidir. Biz oranı əşsicumla işğaldan azad etmişik. Orada qanlı döyüşlər gedib və erməni işğalçılarının öldürülməsi halı təbiidir. Bu o demək deyil ki, həmin yerdə mülki əhali olub. Çünki Hadrut uğrunda döyüşlər heç də asan olmadı və bir neçə gün çəkdi. Həmin müddət ərzində orada mülki əhalinin qalması heç də inandırıcı deyil. Ən başlıcası isə Birləşmiş Millətlər Təşkilatının Baş Komissarlığı belə araşdırma apararsa bunu bəyan edər. Belə məlumatlar məxfi xarakter daşımır və daima qurumun saytında işıqlandırılır. Birləşmiş Millətlər Təşkilatının saytında isə belə bir məlumata rast gəlinmir. Deməli, biz növbəti erməni məşri ilə üz-üzəyik. Yaxşı olardı ki, BMT rəhbərliyi onun adından danışılan bu yalana öz mövqeyini bildirəydi.